Salam, hər vaxtınız xeyir dəyərli izləyicilər. Xoş gördük hər birinizə. Xırdalan şəhərində 11 saylı məktəbə yaxın icra hakimiyyətinin aşağı hissəsində 5 mərtəbəli binanın ikinci mərtəbəsində belə bir gözəl mənzilimiz çıxıb satışa. 3 otaqlı dəyərli izləyicilər, sənəd qupsadır. Burada yerləşir ikinci otağımız. Tam əşyalı satılır dəyərli izləyicilər. Binanın bütün kommunalları mövcuddur. Qazı, suyu, işığı, interneti var. Məktəbə, bağçaya yaxın. Burada yerləşir üçüncü otağımız. Mənzilin giriş hissəsidir. Çəkilişdən nə görürsünüz videoda dəyərli izləyicilər, hamısı qalır mənzildə. Burada yerləşir sanuzer. Bütün aksesuarlar qoyulub hazırdır. Burada yerləşir mətbəx. 76 kvadrat, qiymət 110 min manatdır dəyərli izləyicilər. Elanda olan nömrə ilə əlaqə saxlayın. Profildə nömrəmiz var. Əmlak evim like edin, bəyənin dəyərli izləyicilər. Yeni mənzillər, həyət evləri təqdim edəcəyim. 76 kvadrat, qiymət 110 min manatdır. Çox sağ olun, təşəkkür. Bu günlük bu qədər. Minnətdarıq, sağ olun.